nefere bir dert olsa hükmen gelip tapar beni. Yeryüzünde bir it varsa gelip tapıp kapar beni. Niye Flora Hanım ben sizi tapırım? Niye? Niye benim kapıma? Oğul, birinci 80 yaşımda. Allah can sağ olsun. Ben deyim siz de deyin he. İkinci dilim zehirdi. Deyin he. Buna deyə bilməyəcəm Flora xanım. Sizin yerinizə mən deyirəm hə. Üçüncü maksimalistim. Ya buna hə deyərəm. Prinsipiyanım. Mənə çox mane olur. Və dözülməzəm. Özüm dözərəm. Hansısa bir səviyyəyə qədər. Özüm dözülməzəm. Bunu etiraf edirsiniz. Bilirsiniz, bəli. Mənim həyat yoldaşım rəhmətlik professor Topçubaşı həmişə mənə deyirdi ki, acılığından udmaq olmur, şirinliyindən atmaq. Bəlkə də buyum mən.